Adi vətəndaşlar həlak olur. Gəncədə dinc əhali yaşayır. Oradakı Qarabağ deyil. Nə qədər dinc əhali, körpə, qoca həlak oldu. Bütün dünya buna müdaxilə etməlidir. Müharibənin getmədiyi ərazidə mülki əhalinin bombalanması bağışlanmazdır. Biz Gürcü xalqı da sülh tərəfdarlarıyıq. Danışıqlar yolu ilə həll edilməsinin tərəfdarıyıq. Ancaq bu torpaq Azərbaycanda qalmalıdır. Qarabağ Azərbaycanın ərazisidir. Tarixən belə olub. Qafqazda sülh və əminamanlıq olmalıdır. Mən bir ana kimi, bir vətəndaş olaraq çox narahatlıq hisləri keçirirəm. Bu münaqişəyə görə heç gecələr də yata bilmirəm. Dinc əhalinin, gənclərin həlak olması çox ağrılıdır. Qonşu torpağını işğal etmək bağışlanılmır. Bizim də ərazilərimiz qonşu dövlət tərəfindən işğal edilir. Bu çox ağırdır. Biz də çalışırıq ki, sülh yolu ilə azad olunsun. Müharibənin olmasını isə arzulamazdıq. Hər iki xalqa sülh, əminamanlıq arzulayırıq.